Şəki idmançıları növbəti yarışdan qayıdıblar. Bu dəfə idmançılar Baku Open 11-ci beynəlxalq yarışda iştirak ediblər. Yarışa ümumilikdə 800-dən çox idmançı katılıb. Şəkini isə 4 müəllim və 15 idmançı təmsil edib. Yarışda Şəkini təmsil edən 4 idmançı müvafiq yerləri tutublar. Həmçinin yarış dünya karatesinin brilliantı sayılan Rafael Ağayevin 35 illik yubileyinə də həsr edilib. Bizim bu Şəki Olimpiya İdman Kompleksinin nəzdində məşğul olan məktəbimizdən 3 idmançı yer tutdu. Bir veteranlarda Salamov Tural 2-ci yerə çıxmışdı. Quliyev Allah verdi 21 yaşlar arasında. Mənfi 60 kq'da 3-cü yeri layık görmüyü. Bir də bizim kızımız Nəsrova Rüqaya 10-11 yaşlarda mənfi 35 kq'da yer tutdu. Bizim qarşıda yarışlarımızdan biri də bu iyun ayında Türkiyənin İstanbul şəhərində dünya şempiyonluğasıdır. Çalışacağız ki, bu yarış nəticələrimizi orada da təşkilələyə daha böyük əyyarlı medallar qazanaq. Yarışda mən veteranlar arasında 35-45 yaş yaşlar arasında kata üzrə iştirak etdim yarışmada və ikinci yerə layiq görüldüm. Artıq bu yarışda mən üçüncü dəfədir iştirak edirəm və üçüncü dəfədir ki, gümüş medalla Şəkimizə dönürəm. Ümid edirəm gələcək yarışlarda mən nəticəmi daha da yaxşılaşdıraraq qızıl medalla rayonumuza qayıdacağam.